Bu il qəbul imtahanlarına qatılan 335 samuxlu gəncdən 157-si tələbə adını qazanıb. 25 nəfər 500-dən, 8 nəfər isə 600-dən yuxarı bal toplayıb. Rayon üzrə ən yüksək göstərici 685 bal toplayan Seyidlər kənd tam orta məktəbinin məzunu İlkin Salmanova məxsusdur. Buraxılış və test imtahanlarında ən yaxşı nəticə isə Samux şəhər 1 və 2 saylı, eləcə də Qovlar Sarı və Çoban Abdalı kənd tam orta məktəbləri göstəriblər. 5 məzun orta məktəbi fərqlənmə attestatı ilə bitirib. Rayonda təhsil işçilərinin sentyabr konfransında eləcə də yeni dərs ilinə hazırlıqdan danışılıb. 8000-dən çox şagirdin təhsil alacağı 35 məktəb müxtəlif adda kitab və inventarla təchiz edilib. Məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində işlər aparılıb. İnstitut qəsəbəsində Yenikənd və Çoban Abdallı Sərkər kəndlərində yeni məktəb binalarının inşası planlaşdırılır. Konfransda ali məktəbdə yüksək balla daxil olan tələbələrə hədiyyələr təqdim olunur. Bu idi min keçirdiyi qəbul imtahanlarında 685 bal toplayaraq Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsində daxil olmuşam və özümü çox sevinc hiss edirəm. Əslində, bu mənim uşaqlıqdan arzum olub, hüquq fakültəsində oxumaq.